İzləyicilərim, bugünkü mövzumuz daxili əmək məşqlərinin yağlama və soyutma sistemlərinə həsr olunmuşdur. Bundan əvvəlki dərsdə biz sizə daxili əmək məşqlərinin qida sistemi haqqında məlumat vermişdik. Bugün isə daxili əmək məşqlərinin digər sistemləri, yağlama və soyutma sistemləri haqqında sizə mühazirə söyləyəcəm. Mühazirənin plan üzrə aşağıdakılardan ibarətdir. Yağlama sisteminin vəzifəsi və yağlama üsulları, yağlama sistemində istifadə olunan yağlar və onlara qoyulan tələblər, yağlama sisteminə aid olan hissələr, yağlama sisteminin iş prinsipi, soyutma sisteminin vəzifəsi, növləri və sistemə aid olan hissələr, maye ilə soyutma sisteminin iş prinsipi, bir də hava ilə soyutma sisteminin iş prinsipi. İstifadə olunan ədəbiyyatlar həm mövcud kitablardan və eyni zamanda internet resurslarından istifadə olunmuşdur. Yağlama sisteminin vəzifəsi sürtünən hissələr arasında yağlama aparmaqla sürtünmənin miqdarını azaltmaq və yeyilmənin miqdarını minimuma endirməkdən ibarətdir. Eyni zamanda yağ ehtiyatı saxlamaqdan ibarətdir. Zərərli istiliyi sürtünən hissələr arasından çıxartmaqdan ibarətdir, soyutmaqdan ibarətdir. Yağlanan hissələri korroziyadan qorumaq, sürtünməyə sərf olunan mexaniki itkilərin miqdarını azaltmaq və his və yeyinti hissəcikləri təmizləməkdən ibarətdir. Avtomobillər və traktor mühərriklərində, müasir daxili əmək mühərriklərində əsasən yağlama üsuluna görə 3 növ üsul mövcuddur ki, bunlar çiləmə üsulu ilə məcburi üsullə, bir də kombinə edilmiş üsullə yağlama prosesləri mühərriklərin daxilində həyata keçirilir. Sırf çiləmə üsulu deməli, yalnız və yalnız işə salıcı mühərriklərdə tətbiq olunur. Məcburi yağlama üsulu isə heç bir mühərriklərdə tətbiq olunur. Digər mühərriklərdə isə, yəni müasir mühərriklərdə isə kombinə edilmiş üsuldan istifadə edilir ki, burada həm çiləmə üsulu ilə, həm də məcburi üsuldan istifadə olunur. Yağlama sisteminin özü də konstruksiyasına görə radiatorlu olur, radiatorsız olur. Karterin havalanmasına görə açıq tipli havalandırma olur, bir də qapalı tipli havalandırma yağlama sistemləri mövcuddur. Bu gördüyümüz deməli şəkildə quru və yaş karterli yağlama sistemi deməli göstərilmişdir ki, bunlar konstruksiyaca, yəni iş prinsipinə görə eyni yağlama proseslərini həyata keçirir, lakin konstruksiyasında müəyyən fərqlilik vardır. Gördüyümüz bu quru karterli yağlama sistemində sistemdən yağlama qurtardıqdan sonra sistemdən qayıdan yağ tökülür karterə və karterdə orada deməli ehtiyat yağ saxlanılmır. O yağ nasosu vasitəsilə ötürülür yenidən yağ çəninə və yağ çənindən digər yağ nasosu vasitəsilə təzyiqlə verilir yağlama sisteminə. Bu deməli quru növ karterli yağlama sisteminin konstruktiv sxemidir. Yaş karterli deməli yağlama sisteminin konstruksiyası isə quru növ yağlama sisteminin konstruksiyasından fərqlənir. Burada əlavə olaraq yağ çəni quraşdırılmamışdır. Yalnız və yalnız bir ədəd burada yağ nasosu vardır ki, yağ təknəsində toplanılan yağı yağ qəbul edici vasitəsilə sistemə verir və yağlama həyata keçirildikdən sonra deməli yağ yenidən qayıdır, yağ təknəsinə tökülür. Bu deməli yaş karterli yağlama sisteminin konstruksiyası. Müasir son illərdə deməli istehsal olunan mühərriklərin əksəriyyəti yaş karterli yağlama sisteminə aiddir. Yağlama sistemində əsasən yağlara böyük önəm verilir. Hansı yağların tətbiq olunması vacib şərtlərdən biridir. Mühərrik yağları 3 növ olur. Mineral yağlar olur, yarım sintetik yağlar olur, bir də sintetik yağlar olur. Mineral yağlar neft emalından alınan eyni cinsli yağlardır ki, bunların istismar müddəti mühərriklərdə daha az olur. Yəni mühərrikin kilometrajla hesablasaq 3000-4000 saat, 3000-4000 kilometr nəqliyyat vasitəsinin deməli hərəkətinə kifayət edir. Yarım sintetik yağlar isə mineral və sintetik yağların qarışımından ibarətdir. Bunun yapışqanlıq qabiliyyəti, özlük qabiliyyəti mineral yağlardan üstün sayılır və bunların deməli nəqliyyat vasitələrində
kilometraj hesabı desək 5000-7000 kilometr nəqliyyat vasitəsinin istismarına kifayət edir. Sintetik yağlar isə neft qazlarından polimerləşmə üsulu ilə alınan sintetik əsaslı yağlardır ki, bunlar daha keyfiyyətli yağlar sayılır. Bunların yapışqanlıq qabiliyyəti və özlülük qabiliyyəti, xarici təsirlərdən özünü qoruma qabiliyyəti mineral yağlardan və yarım sintetik yağlardan keyfiyyətlidir, üstün sayılır. Hər bir istehsalçı zavod tərəfindən istehsal olunan nəqliyyat vasitəsinin mühərrikinə tətbiq olunan yağın markası zavod tərəfindən müəyyən olunur və onun tövsiyəsi hesabına o yağlar tətbiq olunur. Sintetik yağlar əsasən yeni mühərriklərdə, az işlənmiş mühərriklərdə tətbiq olunur. Çünki yeni mühərriklərin sürtünən hissələri, yəni zavoddan təzə çıxdığına görə onların sürtünən hissələri daha cilalı olur və sürüşkən olduğundan o sintetik yağların sürtünən səthlər arasında o məsafəni, o səthi əhatə etməli və orada yapışqanlıq qabiliyyəti yaratmalıdır. Yəni mineral yağlar o keyfiyyətə malik olmadığından təzə mühərriklərə mineral yağların tökülməsi tövsiyə olunmur. Adətən mineral yağlar müəyyən müddət istismarda olan avtomobillərdə tətbiq olunur ki, köhnə avtomobillərdə tətbiq olunur ki, onların da bayaq dediyim kimi istismar müddəti 3000-4000 kilometrdir. Bu yağlar deməli həm səthlərin yağla təchiz olunmasını təmin etməlidir. Sonra müəyyən deməli qoyulan tələblərə, istiliyə, sonra xarici təsirlərə dayanıqlı olmalıdır və eyni zamanda yeyilməyə və korroziyaya qarşı xüsusiyyətləri olmalıdır. Yağların ətraf mühit temperatur şəraitinə etibarlı dözümlülüyü olmalıdır. Yəni, bilirik ki, daxili yanma mühərriklərində temperatur artdığından yağlıların özlüyü aşağı düşmə problemi yarana bilər. Ona görə də yağların temperatura dözümlülük xüsusiyyəti olmalıdır. Sonra işlənmiş qazların kartelə keçməsi nəticəsində yağların keyfiyyətinə mənfi təsir göstərməsi baş verir ki, burada da deməli, həmin yağların katalizatorları ilə uyğunluq təşkil etməlidir. Sonra yağların nəql etdirilməsi, aşağı temperaturda az köpüklənməsi xüsusiyyətlərdə olmalıdır. Bu gördüyümüz şəkildə mühərrikin en kəsimi göstərilmişdir ki, mühərrikin müxtəlif nöqtələrində yağlanan hissələrin temperaturu göstərilmişdir. Silindirlər başında gördüyümüz kimi temperatur 50-80 dərəcə arasında dəyişir. Silindirin deməli, yanma kamerası tərəfinin hissəsində temperatur 200-300 dərəcə qədər qalxır. Aşağı hissəsində 140-220 dərəcədə. Dirsəkli valın boynunda, yəni orada bilirik ki, sürtünmə baş verir. İndi növbəti slaytlarda yağlanma prosesini görəcəyik. 115-185 dərəcəyə qədər temperatur artır. Yağ təşnəsində isə yağın temperaturu 80-150 dərəcə temperaturda dəyişir. Gördüyümüz kimi, yağ müxtəlif temperaturlu şəraitdən, nöqtələrdən keçərək yağlama prosesini həyata keçirir. Ona görə də həmin bu temperaturlara yağların dözümlüyü, yəni onun özlülüyünün saxlanma qabiliyyəti olmalıdır. Mühərrikə yağın seçilməsi zamanı mütləq və mütləq o mühərrikin zavod tərəfindən verdiyi tövsiyəyə deməli, əməl olunmalıdır. Əks halda digər yağ, mühərrikə uyğun olmayan yağ tətbiq etdikdə mühərrikin ömrünü azaltmış olur. Yeyilən hissələrin, sürtünən hissələrin vaxtından əvvəl yeyilməsinə gətirib çıxarır və eyni zamanda mühərrikin ömrünün azalmasına və mühərrikin sıradan çıxmasına gətirib çıxarır. Bu da nədən irəli gəlir? Əsasən, sintetik yağlar və yarım sintetik yağlar mineral yağlardan maya dəyəri baha başadır, onun satış qiymətdə baha olduğuna görə bəzən sintetik yağ əvəzinə yarım sintetik və yaxud yarım sintetik yağ əvəzinə mineral yağlardan istifadə edirlər ki, bəzi deməli, nəqliyyat vasitələrinin sahibləri. Bu da fikirləşəndə ki, ucuz başa gəlir yağ dəyişmə, ancaq ümumilikdə götürəndə mühərrikin
ömrünə, onun istismar müddətinə mənfi təsir göstərir, o daha da ona ziyan vermiş olur. Yağlama sisteminə aid olan hissələr, deməli aşağıdakılardır. Yağ təşnəsidir, yağ qəbul edicidir, yağ nasosudur, yağ süzgəcidir, yağ radiatorudur, yağın təzyiq göstəricisidir, boru kəmərləridir və kanallarıdır. Yağ nasosu ümumiyyətlə, deməli, bayaq əvvəlki şəkildə dedik ki, yağ nasosu yağı yağ təşnəsindən sistemə təzyiqlə ötürməkdən ibarətdir və eyni zamanda əgər yağ çəni olan mühərriklər varsa, orada əlavə olaraq ikinci bir yağ nasosu da olur ki, biri yağ təşnəsindən yağı verir çənə, bir də yağ çənindən verir sistemə. Burada mexanizmlərinə görə yağ nasoslarının növləri vardır ki, dişli çarxlı yağ nasosudur, sonra daxil ilişməli dişli çarxlı yağ nasosudur, bir də rotorlu dişli çarxlı yağ nasosudur. Bunların dişli çarxlarının konstruksiyasında müəyyən fərqlər olsa da, yəni əsas bunlar bir işə xidmət edir, o da yağı təzyiqlə yağ magistralına ötürməkdən ibarətdir. Əsasən, yağ nasosunda baş verən problemlər ondan ibarət ola bilər ki, yağ nasosuna hərəkət ötürülməsində, onun ötürmə intiqalında problem yarana bilər və eyni zamanda dişli çarxların sıradan çıxması halları baş verə bilər ki, bu da sistemdə, yağ sistemində yağın təzyiqinin aşağı düşməsinə gətirib çıxara bilər. Ümumiyyətlə, yağın təzyiqi aşağı düşdükdə bir mənalı olaraq, əgər alətlər panelində, sürücünün qarşısında alətlər panelində yağın təzyiqinin göstəricisi aşağı düşürsə, orada bir qırmızı həyəcan siqnal yanır. Onda bir mənalı olaraq mühərriki döndürmək lazımdır və baş verən problemi araşdırıb və onu aradan qaldırmaq mütləq vacib şərtlərdən biridir. Bu gördüyümüz yağ nasoslarının deməli çertiyocudur. Bax, bu yağ nasosunun, dişli çarxlı yağ nasosunun iş prinsipidir. Yağ qəbul edici vasitəsilə yağ çən deməli təşnəsindən yağı qəbul edilir və dişli çarxlar arasından keçərək, bu dişli çarxlar qarşı-qarşıya fırlanır, keçərək təzyiqlə ötürür yağ magistralına. Bu deməli bir cüt dişli çarxa malik olan yağ nasosunun quruluşudur. Burada isə gördüyümüz kimi iki cüt dişli çarx vardır ki, burada yağın məhsuldarlığı, verilən yağın məhsuldarlığı daha çoxdur. Yəni mühərrikin həcmi, işçi həcmi böyükdür, onun yağ tutumu böyükdür. Bu baxımdan bir cüt dişli çarx həmin yağın sistemə verilməsini çatdıra bilmir. Bu baxımdan yağ nasosunu iki cüt dişli çarx ilə təchiz ediblər ki, bütün sistemi yağla təmin edə bilsin. Yağın tərkibini sürtünən hissələrdən, deməli, alınan o tozlardan, ümumiyyətlə, mexaniki qatışıqlardan təmizləmək üçün mütləq və mütləq yağlama sistemində yağ süzgəcləri tətbiq olunur. Yağ süzgəcləri dəyişilə bilən ola bilir, yuyula bilən ola bilir, mərkəzdən qaçma tipli ola bilir, növbəti slaytlarda onu göstərir ki, burada gördüyümüz bu yağ süzgəcinin deməli, kəsimi göstərilmişdir. Yağ sistemə verilən yağ, yəni yağ nasosundan verilən yağ mütləq birinci yağ süzgəcindən keçir. Yəni karterdə hər hansı bir toz varsa, yeyilən hissələrin metal tozları varsa, onlar süzgəcdən keçərək təmizlənir və ondan sonra yenidən sürtülən hissələr arasına ötürülür. Burada isə deməli iki ədəd gördüyümüz kimi yağ süzgəci, iki qat yağ süzgəci tətbiq edilmişdir ki, yəni daha məsuliyyətli təmizləmə həyata keçirmək üçün və eyni zamanda mühərrikin ağır iş rejimi şəraitində, daha ağır şəraitdə işləyən nəqliyyat vasitələrində, traktorlarda, yük avtomobillərində və mühərrikin həcmi daha çox olan daxil yanma mühərriklərində bu iki qat süzgəclərdən istifadə olunur ki, yağın tərkibindəki mexaniki qatışıqlar daha dəqiq təmizlənsin. Bu isə süzücü elementin şəklidir. Gördüyümüz kimi bu yağ süzgəcinin gövdəsinin içərisində bu süzücü element
yerleştirilir ki, süzücü elementin özü də əsasən kağız lentlərdən ibarətdir ki, kağız lentlər yağın tərkibindəki mexaniki tozları daha təmiz təmizləyir və oradan onun keçmə ehtimalı sıfıra bərabərdir və yağın tərkibindəki qarışıqlar tam təmizlənərək yenidən sistemə verilir və yağılma prosesi həyata keçirilir. Bəzi mühərişlərdə mərkəzdən qaçma su ilə təmizləyici süzgəclər də mövcuddur ki, hal-hazırda düzdür. Bundan o qədər də deməli müasir mühərişlərdə tətbiq olunmur. Ancaq istismarda olan avtomobillər var ki, yəni respublikamızda həmin mühərişlərdə deməli mərkəzdən qaçma tipli yağ süzgəcləri tətbiq olunmuşdur ki, onun da iş prinsipi bu deşiklərdən verilən təzyiqlə yağın reaktiv deməli bu deşikdən çıxaraq reaktiv qüvvəsi hesabına o divarlara çırpılır və fırlanma hərəkət edir. Divarlara çırpdı, fırlanma hərəkət etdikdə onun tərkibindəki mexaniki tozlar yağın çəkisindən, sıxlığından artıq olduğuna görə o divarlara çırpılır və yerdə qalan yağ süzülərək aşağı doğru yenidən sistemə verilir. Bu deməli müasir avtomobillərdə dedim ki, mühərişlərdə tətbiq olunmur. Vaxtilə bu zil avtomobilində var idi, hal-hazırda istismarda olan avtomobildir ki, yəni artıq onların istehsalı da dayanmışdır. Ancaq belə bir süzgəclər mövcuddur. Keçək indi mühərişdə yağlama sisteminin iş prinsipi haqqında deməli, öyrənək görək bu mühərişin sürtünən hissələri necə yağlanır. Ümumiyyətlə, əvvəlcə də dedim ki, sürtünən hissələr arasında yağlama elə bir keyfiyyətlə getməlidir ki, sürtünmənin miqdarı minimuma çatsın. Eyni zamanda yeyilmənin miqdarı minimuma çatsın. Bu zaman mexaniki itkilərin, itkilərə sərf olunan enerji də azalır və mühərikin gücü də yüksəlmiş olur. Daha doğrusu, biz sürtünən hissələr arasında daha çox güc ikisi itiririk, güc itiririk və mühərişdə yaranan, silindirlərin daxilində yaranan gücün bir hissəsi də sürtünmələrə sərf olunur. Ona görə də bu sürtünmələrə sərf olunan gücün miqdarını azaltmaq üçün yağlama sisteminin ideal bir formada mühərişdə təşkili, konstruksiya edilməsi və yağlama prosesinin həyata keçirilməsi önəmli əsas şərtlərdən biridir. Bu gördüyümüz yağ təşnəsidir. Yağ təşnəsində bu sağ rəngdə olan yağ toplantısıdır. Yağ təşnəsindən yağ qəbul edici vasitəsilə yağ nasosu yağı verir. Deməli, əsas kanal vasitəsilə bayaq dediyim kimi yağ süzgəcinə. Yağ süzgəcində yağın tərkibi mexaniki qarışıqlardan təmizləndikdən sonra o ötürülür üfüqi yağ magistralına və eyni zamanda bir hissəsi də qalxır qaz palyama mexanizminin hissələrini yağlamaq üçün. Bu üfüqi yağ magistralında magistralından gördüyümüz kimi ayrılır. Həmin şaquli yağ kanalları dirsəkli valın bir xətt boyunca olan əsas boyunlarının deməli üzərinə gəlib bu yağ kanalları birləşir. Yağ kanallarından təzyiqlə verilən yağ, yəni yağın orta hesabı deməli təzyiqi 6 atmosferdən yuxarı olmur, 6 atmosferə qədər qalxa bilir. Yağın ümumiyyətlə sistemdə yağın tənzimlənməsi üçün bir neçə ədəd klapanlardan istifadə olunur ki, yağın təzyiqi həddindən artıq olmasın və normadan aşağıda düşəndə alətlər panelində onun qırmızı işığı yanmış olur. Yağ magistral yağ kanalından verilən yağ dirsəkli valın şaquli dirsəkli valın deməli əsas boyunlarını yağlayar. Dirsəkli valın əsas boyunlarının üzərində biz çatqolsucu yol mexanizmi keçəndə demişdik ki, bir ədəd deyişik vardı ki, həmin bu şaquli yağ kanalının ucu ilə dirsəkli valın əsas boyundakı deşik ağız-ağıza gəldikdə bu dirsəkli valın içərisində gördüyünüz kimi bu maili deməli yağ kanalı var. O da gedir sürücü qolu boyuna. Bu kanalla dirsəkli valın üzərindəki əsas boyundakı deşik ağız-ağıza gəldikcə deşikdən keçən yağ gəlir dirsəkli valın sürücü qolu boyununun deməli boynunu yağlayır. Deməli burada həm
dirsəkli balın əsas boyunları, eyni zamanda dirsəkli balın sürücü qovul boyunları yağlandı. Bəzi mühərişlərdə deməli, sürücü qovuna yağ verilir, çiləmək su ilə silindirilən divarları yağlanır. Bəzi mühərişlərdə isə müxtəlifdir, bəzilərində isə deməli, yuxarıdan axan, tökülən yağlar dirsəkli balın deməli, əs küçüklərinə dəydikdə orada bir xaotik hərəkət yaranır və çiləmək su ilə silindirlərin divarları yağlanır. Silindirlərlə porşin arasında bilirik ki, sürtünmə baş verir. Ən çox itkilər də, yəni mexanik itkilərin 50-60%-ə qədər porşinlə silindirlər arasında itir. Bunun, deməli, porşinin biz əvvəlki dərslərdə keçmişdik ki, aşağı hissəsində yerləşən yağ üzüyü porşin yuxarı nöqtədən aşağı nöqtəyə gələndə silindirin divarındakı yağları sıyırır, aşağı tökür ki, yəni onun üst hissəsində yanma prosesi gedən zaman yağlar yuxarı hissəyə keçməsin və orada yağlar yanmasın. Dedik ki, bayaqları deməli, yağ süzgəcindən keçən yağın bir hissəsi deməli, qazfalem mexanizminin yağlanmasına sərf olunur. Burada da gördüyümüz kimi yenə üfüqi və şaquli kanallar vardır ki, həmin kanallar vasitəsilə təziklə ötürülür qazfalema valının boyunlarına və oradan isə bu sarıq rəngdə gördüyümüz bütün hissələr, yağlanan hissələrdir. Oradan isə yağ, artıq yağ, deməli, bu şaquli boş boru vasitəsilə yenidən yağ təşnəsinə tökülür. İndi isə sizə deməli, soyutma sistemi haqqında danışmaq istəyirəm. Yağlama sistemi iş prinsipini gördük. Bu isə soyutma sisteminin deməli, iş prinsipidir. Soyutma sistemi əsasən mühərişdə normal temperatur yaratmaqdan ibarətdir. İki növ müasir mühərişlərdə soyutma sistemi mövcuddur. Var maye ilə soyutma sistemi, bir də var deməli, hava ilə soyutma sistemi. Maye ilə soyutma sistemi adətən deməli, çox silindirli mühərişlərdə tətbiq olunur. Hava ilə soyutma sistemi isə əsasən bir silindirdir, iki silindiri mühərişlərdə tətbiq olunur. Bəzi hallarda 4 silindirli mühərişlərdə tətbiq olunur ki, onun da deməli, artıq deməli, son illər istehsal olunan mühərişlərdə hava ilə soyutma sistemi tətbiq olunmur. Çünki o öz mənfi cəhətləri ilə mühərişin etibarlı işini təmin edə bilmir. Bunların üstün və mənfi cəhətləri var, onları deyim. Deməli, maye ilə soyutma sisteminin mənfi cəhəti ondan ibarətdir ki, konstruksiyası mürəkkəbdir. Qış vaxtı mütləq, deməli, ilin soyuq fəsillərində mütləq və mütləq antifrizdən istifadə etmək lazımdır. Əks halda sudan istifadə etdikdə qışda onun donma təhlükəsi yaranır. Bu da bunun mənfi cəhətlərindən biridir. Sonra konstruksiyası mürəkkəb olduğundan orada baş verən nasazlıqlar da çox olur və bu zaman onun təmir xərcləri də çox alır. Üstün cəhətdə ondan ibarətdir ki, mühərikin etibarlı normal temperatura çatdırılmasını təmin edir, yəni normal temperatura qədər soyudulmasını təmin edir. Nəqliyyat vasitəsinin salonunun isidilməsini təmin edir. Nəinki bu deməli, halbuki hava ilə soyutma sistemində nəqliyyat vasitəsinin qış fəsillərində salonun isidilməsi biraz çətinləşir. Hava ilə soyutma sistemində isə deməli, müsbət cəhəti ondan ibarətdir ki, onun konstruksiyası sadədir. Ancaq mənfi cəhətdə ondan ibarətdir ki, etibarlı soyudulma əldə edilmir və eyni zamanda salonun isidilməsi deməli, hava ilə soyutma sistemində mümkün olmur. Bu gördüyümüz deməli, soyutma sisteminin prinsipial sxemləri göstərilmişdir. Soyutma, maye ilə soyutma sistemində soyuducu mayenin mühərişdə devranı iki yolla həyata keçirilir. Var suyun, mayenin qısa devranı, var mayenin geniş devranı. Biz sər-sər mühəriki işə salarkən bu zaman mühərik soyuq olur. Yəni, ya sər-sər və yaxud yatmış mühərik işə salarkən mühərik soyuq olur və normal temperaturda olmur.
Ona görə mühərrikin tez qızdırılması, yəni onun 80-90 dərəcəyə çatdırılması tələb olunur ki, bu baxım ona görə də deməli suyun qısa devranı baş verir. Suyun qısa devranı mühərrikin su köynəklərindən keçən soyuducu maye termostata çatdıqda əgər soyuducu mayenin temperaturu 80-85 dərəcəyə çatmayıbsa, termostatdan keçən maye yenidən qayıdır mühərrikin özünə. Və o vaxta qədər ki, həmin soyuducu mayenin temperaturu göstərilən termostatın deməli klapanın açılma temperaturuna qədər çatsın. Burada termostatın klapanın açılma temperaturu dediyim kimi 80-85 dərəcə təşkil edir. Həmin maye gəlir yenidən su nasosu vasitəsilə verilir su köynəklərinə. Mühərrikin su köynəklərində olan istiliyi götürərək yenidən qayıdır deməli termostatdan yenə keçir mühərrikə. Suyun bu devranı, daha doğrusu soyuducu mayenin bu devranı soyutma sisteminin qısa devranı adlanır. Burada isə soyutma sisteminin geniş devranıdır. Termostatın klapanının açılma temperaturuna maye çatdıqda, yəni 80-85 dərəcəni keçdikdə termostatın bu yayı istidən genişlənmə qabiliyyətinə malik olduğuna görə gördüyümüz kimi bu klapanı qaldırır, yuxarı bağlayır və soyuducu maye gəlir radiatordan keçməyə. Radiatordan keçən soyuducu maye radiatorda soyudularaq yenidən qayıdır su nasosuna, su nasosundan verilir mühərrikin su köynəklərinə və suyun soyuducu mayenin devranı deməli geniş devranla hərəkət edir. O vaxta qədər ki, əgər temperatur yenidən 80-85 dərəcəni aşağı düşərsə, avtomatik olaraq gördüyümüz bu termostatın klapanı yenidən aşağı düşür və soyuducu mayenin hərəkəti qısa devranla baş verir. Yəni bunun qısa devrandan böyük devrana və yaxud böyük devrandan qısa devrana keçməsi sürücünün əmrləri ilə həyata keçirilmir. Onun istəyindən həyata keçirilmir. Bu avtomatik olaraq deməli termostatın öz işi nəticəsində həyata keçirilir. Yəni bundan bizim xəbərimiz olmur. Deməli gördüyümüz kimi soyuducu mayenin dedik ki iki devranı var. Qısa devran və böyük devran. Bu bunların prinsipial iş sxemidir. Bundan sonraki slaytlarda isə biz deməli ayrı-ayrı hissələr haqqında sizə məlumat verəcəyik. Bu gördüyümüz radiatordur. Deməli soyuducu mayenin əsas soyudulması prosesi radiatorda həyata keçirilir. Radiator üst və alt qazanlardan ibarətdir. Həmin bu radiatorun üst və alt qazanlarını gördüyümüz bu alüminium deməli soyutma boruları təşkil edir. Bu gördüyümüz buradan soyutma sisteminin qapağıdır ki, biz orada soyuducu radiatorun qapağı ki, soyuducu mayeni biz oradan əlavə edirik soyutma sisteminə. Həmin bu qapağın özünün də deməli içərisində klapanlı yaylı bir klapan yerləşdirilmişdir ki, suyun təzyiqi artdıqda oradan deməli buxar oradan qalxır. Əgər bunun problemi olarsa, o paslanıb tutularsa, onda müəyyən problemlər baş verə bilər. Radiatorun hər hansı bir yerdən çatlaması, deməli mayenin buraxması baş verə bilər ki, ona görə də buna mütəmadi olaraq nəzər etmək lazımdır ki, o klapanın işi normal olsun. Dediyimiz kimi bu alüminium borular vardı ki, yuxarı bu deməli radiatorun yuxarı hissəsindən aşağı hissəsini birləşdirir. Bəzi radiatorlarda isə həmin bu kiçik deməli çənlər yuxarı və aşağıda deyil, sağ və soldadır. Radiatorun yanlarında yerləşdirilir. Onda bu borular şaqil yox, üfüqi vəziyyətdə olur. Yəni biz burada şaqili vəziyyətdə olanı göstərmişik. Bunun üzərində isə hava qabırğaları vardır ki, hava qabırğaları borular vasitəsilə birləşmişdir. Hava seli hava qabırğalarının qabağından keçdikdə, yəni təsir etdə və eyni zamanda bunun arxasında ventilyator yerləşir. Ventilyatorda açıldıqda işlədikdə hava selini deməli buradan qəbul eləyərək mühərrikin üzərinə doğru havanın istiqamətləndirir və soyuducu maye
bu borulardan keçdikdə küləyin hesabına soyulur və yenidən sistemə verilir. Bu isə deməli xaric etmə borusudur ki, maye yuxarıdan gəlib aşağı doğru hərəkət elətdirilir və oradan sistemə yenidən ötürülür. Hansı problemlər baş verə bilər radiatorda? Yəni bu çox incə hazırlanan bir hissələrdir. Əvvəla dediyim kimi soyucu maye mütləq və mütləq antifrizdən istifadə olunması tövsiyə olunur. Çünki antifrizin tərkibində müəyyən kimyəvi maddələr vardır ki, o deməli suyun yüksək temperaturda ərp əmələ gəlməsinin qarşısını alır. Yəni ona görə də həm su köynəklərində, həm də radiatorun borularında ərp əmələ gəlmir. Ancaq biz antifrizdən istifadə etmədikdə, adi sudan istifadə etdikdə suyun tərkibində olan minerallar hesabına yüksək temperaturda ərp əmələ gətirir və bu boruların divarında şlaklar əmələ gəlir ki, bu da suyun yolunun zaman-zaman getdikcə tutulması baş verir və radiatorun gözləri tutulur. Ona görə də soyutma sistemində suyun sirkulyasiyası çətinləşir, məhsuldarlıq azalır və suyun temperaturu artır. Biz deməli mühərrikin soyutma sistemindəki temperaturu aşağı sala bilmirik müəyyən bir yüklənmə, mühərrikin yüklənməsi rejimində. Ona görə də mütləq və mütləq radiatorun boruları təmiz olmalıdır. Əgər biz soyuducu mayedən antifriz yox, sudan istifadə edirsə, heç olmasa distilə edilmiş sudan istifadə etmək lazımdır ki, onun tərkibindəki deməli ərp əmələ gətirən maddələr təmizlənir və distilə edilmiş su o qədər də deməli radiatora və soyutma sisteminin su köynəklərinə ziyan vermir. Bu gördüyümüz mərkəzdən qaçma tipli su nasosudur. Su nasosu hərəkəti, deməli dirsəkli valın qasnağından qayış ötürməsi vasitəsilə alır və bu gördüyümüz su nasosu suyu radiatorun aşağı bakından götürərək sistemə verir. Əsasən bunun üzərində mərkəzdən qaçma tipli bintvari deməli pərlər yerləşdirilmişdir ki, su nasosunun da əsas baş verən nasazlıqları onun yastıqları ola bilər. Həmin bu yastıqlar sıradan çıxarsa, deməli su nasosunda mərkəzdən qaçma döymələr əmələ gəlir və su nasosu sıradan çıxar. Bir də müəyyən bir qasnaqda problem yarana bilər ki, qayışın tarımlılığı mütləq və mütləq yoxlanmalıdır. Əks halda buksavaniya nəticəsində su nasosunun fırlanma tezliyi azalır və sistemə ötürülən soyuducu mayenin məhsuldarlığı azaldığından mühərrikin biz qızdırılmasına gətirib çıxarda bilərik. Bu gördüyümüz termostatdır. Termostatın ümumi deməli quruluşu əsas klapandır. Bu isə əlavə klapandır. Termostatın iş prinsipi haqqında mən sizə məlumat verim. Əgər temperatur 80 dərəcədən aşağı olduqda deməli termostat su qəbul olur termostatın hissəsinə və bu birinci kanaldan deməli yoldan keçərək ikinci kanala doğru gedir. Termostatın temperaturu 80-94 dərəcə arası olduqda isə deməli yenə də müəyyən hissəsi deməli həm gəlir radiatordan gəlir, bir hissəsi də deməli sistemdən gəlir. Bu qarışıq olur. Ancaq temperatur artıq 94 dərəcəyə çatanda, yəni qaynama temperaturundan yaxınlaşanda mütləq və mütləq termostatın klapanı bağlı olur, bir mənalı olaraq bağlı olur. Ona görə də radiatordan gələn su birbaşa radiatordan qəbul edir və buradan da sistemə ötürülür. Bu sistemə gedən kanaldır, bu isə radiatordan gələn kanaldır. Termostatda hansı nasazlıqlar baş verə bilər? Bu haqda əsas deməli soyutma sisteminin avtomatik idarə olunmasını termostat həyata keçirir. Əvvəla termostatı biz əgər yenisi ilə əvəz ediriksə, onu mütləq və mütləq praktik olaraq təcrübə yoluyla yoxlamaq lazımdır. Onu yoxlamaq üçün termostatı bir deməli qabın içərisinə su tökərək termostatı salırıq onun içərisinə və onu temperatur termometr vasitəsilə temperaturunu deməli o qabın aşağısından artırırıq, yəni müəyyən bir qazın üstündə və yaxud elektrik qızdırıcısının üzərində göstərilən temperatura çatdıqda termostatın klapanı mütləq və mütləq bağlanmalıdır.
Onda deməli bağlanmırsa deməli termostatın yayı işləmir. Termostatın yayı işləmirsə onda su tez deməli qısa devranla hərəkət edəcək, mayenin qısa devranı ilə hərəkət edəcək. Bu baxımdan da motorun qızdırılması və mühərrikin sıradan çıxmasına gətirib çıxarda bilərik. Bəzi hallarda yay fəsillərində sürücülər tərəfindən termostatı çıxardıb, yəni su borularını, maye borularını birbaşa qoşurlar, yəni termostatı sistemdən çıxardırlar ki, yayda havanın temperaturu yüksəkdir, onsuz da mühərrik qızmasın. Əsas, ancaq bu səhv bir deməli seçimdir. Çünki termostat normal temperaturu nizamlayır mühərrikdə. Mühərrikin qızması termostatın hesabına baş vermir. Mühərrikin su köynəklərində, radiatorunda olan deməli ərflərin yaranması hesabına baş verir. Sonra su nasosunda yaranan problem hesabına baş verir. Bu problemləri aradan qaldırmaq lazımdır. Termostatı biz çıxartmaqla müəyyən bir yay fəslində o problemi aradan qaldırmaq fikrimiz səhv fikirdir. Çünki biz mühərrikin normal temperatura çatmamış daim deməli geniş devranla hərəkətini təmin edirik. Bu zaman silindrlə poşkin arasında bildiyiniz kimi temperatur normal temperatura çatmadığından ara boşluğu qalır və mühərrikin silindr daxilində yaranan qazların təzyiqi aşağı düşür, yanacaq sərfiyyatı çoxalır və mühərrikin ömrü azalır. Ona görə də termostatın çıxarılması yanlış bir hərəkətdir. Soyutma sistemində radiatordan hava selinin axması iki üsulla baş verir. Bir, nəqliyyat vasitəsinin hərəkəti zamanı qarşıdan gələn havanın deməli istiqamətlənməsi hesabına, bir də ventilyator hesabına. Ventilyatorlar özləri də deməli iki növ olur. Hərəkəti qayış ötürməsi vasitəsilə alır. Bəzi ventilyator isə elektrik intiqal vasitəsilə hərəkəti alır. Qayış ötürməsi ilə ventilyatorun hərəkətə gətirilməsi nisbətən etibarsız intiqal sayılır. Çünki qayış ötürməsində tarımlığın pozulması, sonra qayışla qasnaq arasında müəyyən bir su və yaxud yağ düşərsə, orada buxuslama əmələ gəlməsi ventilyatorun fırlanma tezliyini azaldır ki, bu da radiatorun arasından keçən hava selinin azalmasına səbəb olur və nəticədə soyuducu mayenin normal temperatura çatmamasını təmin edir. Son zamanlar deməli mühərriklərdə tətbiq olunan ventilyatorun deməli bir mənalı olaraq hamısı elektrik ventilyatorlarından istifadə olunur. Elektrik ventilyatoru hərəkəti, yəni əmri radiatorun üzərindəki istilik verisi vasitəsilə əmri ötürür ventilyatora və ventilyator avtomatik olaraq işə düşür və temperatur aşağı düşdükdə isə ventilyatorun işi dayanır. Yəni bu yenə də bu da deməli sürücünün əmri hesabına, sürücünün deməli müdaxiləsi hesabına olmur. Yalnız və yalnız avtomatik özü nizamlanır. Dedik ki, maye ilə soyutma sistemindən başqa hava ilə soyutma sistemi də mövcuddur ki, hava ilə soyutma sistemində nə deməli radiator var, nə termostat var. Yəni bunların quruluşu nisbətən sadədir, lakin etibarlı bir quruluşa malik deyil. Ona görə də hava ilə soyutma sistemində silindrlərin kənarları qabırğalı hazırlanır. Həmin bu qabırğalar hesabına silindrin hava ilə görüşmə səthi artır ki, qabırğaların arasından keçən hava seli silindrin xarici səthini soyudaraq, deməli, zərərli istiliyi aradan qaldırır. Hava ilə soyutma sistemi adətən bir silindrli mühərriklərdə daha çox tətbiq olunur. Avtomobillərdə Zaporojis avtomobilləri düzdür, artıq istehsal olunmur, ancaq köhnə Zaporojis 968-lər var idi. Onların deməli mühərrikləri hava ilə soyutma sisteminə malikdir. Traktorlardan T40 traktorları, T40 markalı traktorun mühərriki hava ilə soyutma sisteminə malikdir. Bunların konstruksiyası sadə olsa da, lakin deməli etibarlı soyutma əldə etmir və deməli etibarlı mühərrikin
Daha doğrusu bu müəriş adətən isti zonalar üçün nəzərdə tutulmamışdır. Bu şimal zonalar üçün yay deməli fəslində istifadəsi nəzərdə tutulur ki, burada da deməli o qədər də havanın xarici atmosfer havasının temperaturu o qədər yüksək olmadığından deməli hava mühərrikin daha da qızması təmin baş vermir. Bu baxımdan deməli hava ilə soyutma sistemi tətbiq olunur. Bir də bir silindirli məişlərdir, sonra məişət generatorlardır, motosikletlərdir. Bunların deməli mühərrikləri hava ilə soyutma sisteminə malikdir. Bir də nəqliyyat mühərrikləri, daha doğrusu aviasiya mühərrikləri, yəni təyyarələrdə tətbiq olunan mühərriklərdə də hava ilə soyutma sisteminə malik mühərriklər tətbiq olunur. Soyutma sistemində dediyim kimi etibarlı işi təmin etmək üçün mütləq və mütləq əsas şərtlərdən biridir ki, soyuducu mayeni düzgün seçmək, soyuducu mayeni vaxtı-vaxtında dəyişmək, onun sonra səviyyəsi aşağı düşdükdə üstünə əlavə etmək lazımdır. Bir də hər hansı bir mühərrikdə müəyyən müddət su tətbiq istifadə olunubsa, onu yenidən deməli antifizə keçdikdə mütləq və mütləq onda problemlər əmələ gələ bilir, borularda deşilmələr əmələ gələ bilir, germetiklik pozula bilir. Ona görə də onu deməli əvvəlki ərtdən təmizləmək və yeni soyucu maye ilə təmin etmək vacib şərtlərdən biridir. Dərsimiz bu qədər. Növbəti dərslərdə də deməli, biz sizdən digər sistemlər haqqında və transmissiya haqqında mühazirələr deyəcəyik. Diqqətinizə görə çox sağ olun.